3 il əvvəl 15 mart tarixində gözlərimizi reallığın gözünə dik baxaraq açdıq. Azərbaycan himni ilə doğulan xəbərlərimiz 24 saat ərzində gözünü qırpmadan böyüdü. Reallığın bioloji yaşı olmur. Ona görə də bizim üçün xəbərin zəngin olduğu hər gün ad günü idi. Adımızı doğrultduğumuz günlər. 44 günlük vətən mübarisində açılan hər günümüz, açılan hər günlə qədər sürətli keçdi. Bu müddətdə xəbərlə aranızdakı sosial məsafəni götürməyə, onun sizə daha tez yoluxmasına çalışdıq. Niyyətimiz qısa müddətdə cəmiyyəti xəbər çatışmazlığı simptomundan xilas etmək idi. Reallığın izi ilə yol alaraq onu təhlil etməyə Tarixin nadir məqamlarını obyektiv, bəzən də profildən göstərməyə nail olduq. Bizim üçün xəbərin tərifi xəbərimizin təriflənməsidir. 3 yaşımız olsa da həm Qeldəz xəbəri nəsində siravi olduğunu, informasiya müharibəsindən sağ çıxmaq üçün mütləq canlı qalmalı olduğumuzu anlayaraq silahlandıq yaxud qələmləndik. Məqsədimiz illər keçəndən sonra riyalı ağsaqqal, uca əl çatmaz kimi ibarələrin içində görmək deyil real həmişə ilə həm boyda olacaq. Böyülə böyük, kiçiklə kiçik və əl çatan. Artıq 3-cü dəfədir ki, doğrusun. sürüşmə baş verir.